Səudiyyə Ərəbistanı 2030-cu ilə qədər Azərbaycandan 20 minə qədər insanı işlə təmin etməyə hazırdır. Türkistan AS xəbər verir ki, bu Bakıda keçirilən biznes forum çərçivəsində Səudiyyə Ərəbistanının Arjo for Human Resources şirkəti ilə Azərbaycan Məşğulluq Agentliyi arasında imzalanmış anlaşma memorandumunda nəzərdə tutulub. Məqsəd məişət və biznes sahələrinə Azərbaycanın işçi qüvvəsini cəlb etməkdir. 24 aylıq əmək müqaviləsi əsasında həyata keçiriləcək bu işlər üçün aylıq əmək haqqı rekrutin haqqına əlavə 850 ABŞ dollardan başlayır. Səudiyyə Ərəbistanının əmək bazarını böyütmək və bazarın yüksək tələbatını krallığın 2030-cu il baxışı proqramının icra tələblərinə uyğun olaraq ödəmək üçün yerli məişət və biznes sahələrinə ixtisaslı insan resursları cəlb olunacaq. Səudiyyə Ərəbistanı bazarında bütün fəaliyyət növləri və peşələri üzrə iş yerləri var. Azərbaycan vətəndaşları üçün Səudiyyə Ərəbistanı krallığında məşğulluq imkanları isə iki ölkə arasında münasibətlərin və strateji əməkdaşlığın möhkəmlənməsinə töhfə verəcək memorandumda deyilir.